2020-ci il biraz çətin il oldu. 44 gün içində heç kəs gözləmirdi ki, biz torpaqları qaytaracaq. Ancaq 44 günə biz bunu bacardıq. 350 min insan Ermənistanda yaşayan azərbaycanlılar da qaçqın olmuşdu. Yəni bu rəqəmlər heç vaxt yaddan çıxmalı deyil. Zori Balayan kimi terroristlər o kitab yazırlar. Nəyiniblərsə, ondan da fəxr edirdilər. 5 barmaqda bir barmaq olmayanda yumruq 50% zəifləyir. Bu dəmir yumruqla düşmənin başını əzirik və əzəcək. Və eyni zamanda bu yumruq birliyimizin rəmzidir. Onu vaxtında deyəndə ki, torpaqlardan rədd ol, getkinən, o vaxtında rədd olub getmək lazım idi. Tofiq Musayev dostumuz müharibənin ilk günündən cəbhə bölgəsindədir. Bundan sonra tarix müəllimləri tarix dərsində yeni tariximizi danışacaq. Qarabağ Azərbaycandır.